Tanınmış aktyor Novruz Qartal Sevda Bəxtiyar qızı ilə qonaq saatında həftənin bazar günü saat 22:00-da. Siz gənclər, biz yaşlı sənətkarları unutmursunuz. Zamanla biz verilişinin ilk buraxılışının qonaqları aparıcı günayın təqdimatında. Mən üçün zaman çox qiymətlidir. Yəni, qızıldan qiymətli olan bir şeydir zaman mən üçün. Bir insan uğur aparan yol, ən asan yol zamanını düzgün idarə edə bilməkdir. Mütləqdir ki, valideyn nəzarəti olsun övladın üzərində. Həftənin üçüncü günü saat 21:00-da Ümid TV Azərbaycan kanalında.